Misirin xəbər agentlikləri və portallarında Şuşa şəhəri Azərbaycanın və İslam dünyasının mədəniyyət paytaxtıdır başlıqlı geniş məqalə dərc olunub. Jurnalist Pərvanə İbrahimovanın məqaləsində münaqişənin həlli istiqamətində beynəlxalq təşkilatlarla əməkdaşlıqdan yazılır və son 30 ildə ərazilərimizin işğalına son qoymaq üçün bu qurumların heç bir əməli tədbir görmədiyi vurgulanır. Ərəb ölkələrinin nüfuzlu saytlarında Ermənilər tərəfindən Azərbaycan məscidlərinin murdarlanması mədəni irsə barbar münasibətdir. Jurnalistlərin öldürülməsi, səssiz qalınması mümkün olmayan cinayətdir və Şuşa şəhəri Azərbaycanın və İslam dünyasının mədəniyyət paytaxtıdır başlıqlı məqalələr dərc edilib. Yazıların müəllifi jurnalist Pərvanə İbrahimova Space xəbərə bildirdi ki, xəbər resurslarının əsas başlığında yer alan məqalələr böyük marağa səbəb olub. Şuşa şəhəri Azərbaycanın və İslam dünyasının mədəniyyət paytaxtıdır başlıqlı məqaləm bir neçə ərəb ölkəsində Misir, Əlcəzair, İraq, Fələstin və Küveytin ümumilikdə ona dək ən populyar saytlarında işığısı gördü. Məqalədə Dağlı Qarabağ münaqişəsi və münaqişənin tənzimlənməsi istiqamətində Azərbaycanın beynəlxalq təşkilatlarla əməkdaşlığı məsələlərinə toxunulur. Eyni zamanda 44 günlük vətən müharibəsi, 2-ci Qarabağ müharibəsi və müharibənin zəfərlə başa çatması, eyni zamanda ərazilərimizin azad olunması ilə dini, tarixi və mədəniyyət abidələrimizin də girovluqdan xilas olması məsələsi öz əksini tapır. Dağlıq Qarabağ bölgəsi və ətraf rayonların ərazilərindəki 67 məscidin işğalçılar tərəfindən vandalizmə məruz qaldığını, dağıdıldığını yazan jurnalist əlavə edir ki, işğalçı qüvvələr və həmin ərazilərdə qanunsuz olaraq məhsullaşan ermənilər müsəlman dini dəyərlərinə hörmətsizlik edərək həmin məscidləri murdarlayıb. İbadətgahlarda ev heyvanları, o cümlədən İslam dinində haram hesab edilən donuz saxlamaqla təkcə azərbaycanlıların deyil, bütövlükdə müsəlman aləminin hissiyatına toxunublar. Məqalələr Ərəb auditoriyası tərəfindən kifayət qədər ciddi qarşılanır, ciddi rezonans olur və hər dəfə məqalələr işığızı gördükdə, yəni bu artıq mənim sadəcə üçüncü məqaləmdir. Hər üç yazıma ciddi şəkildə reaksiyalar olub. Həmin sayta fəaliyyət göstərən jurnalistlər, belə saytın baş redaktorları, rəhbər şəxslər belə onu sosial media hesablarında paylaşıblar və dəstək olublar. Jurnalist hesab edir ki, xarici kütləvi informasiya vasitələrində Azərbaycan həqiqətlərinin dərc edilməsi olduqca vacib məsələdir. İslam dini və mədəniyyətimizin ayrılmaz hissəsi olan Şuşa şəhəri təkcə Azərbaycanın deyil, həm də İslam dünyasının mədəniyyət paytaxtına çevriləcək. Sonuncu cümləsini bu sözlərlə bitirən jurnalist fəaliyyətini sevə-sevə davam etdirəcəyini deyir. Rahim Əkrəmoğlu, İbrahim Orucov, Space Xəbər.